dostlar, hər bizi xoş gördü. Bugün ekonometrikanın sayca ikinci dərsindəyik. Biz bu dərs deməli təsadüfi dəyişənin riyazi gözləməsidir. Riyazi gözləmə ilə bir əvvəlki dərsimizdə öyrəndiyimiz, ehtimal, yəni bir ədədin, variable'ın ehtimalı fərqli-fərqli şeylərdir və burada biz irəliləyən dəqiqələrdə mən sizə onu izah edəcəm. Yenə də əvvəlki kimi dediyim kimi, ekonometrika riyaziyyat, tətbiqi riyaziyyat və iqtisadiyyat arasında keçid olan bir fəndir. Ona görə burada istər-istəməz ehtimal nəzəriyyəsinin və statistikada müəyyən bir biliklər, yəni basic biliklərə ehtiyac vardır. Deməli, yenə də eyni kitabdan keçirik biz, yəni Christopher Dougherty'nin kitabından. Christopher Dougherty'nin Introduction to Econometrics, Econometrics kitabıdır. Burada, yəni siz bunu internetdən də əldə edə bilərsiniz, bəlkə onu ala bilərsiniz, istifadə edə bilərsiniz. Mən burada ilk izah etdiyim dərslərdə müəyyən qədər, yəni nəzəriyyə, yəni onun necə başa düşülməsini öyrədəcəm. Geniş olaraq oxumaq istəsəniz, siz kitabı əldə edib oxuya bilərsiniz rahat şəkildə. Deməli, bugünkü dərsimiz bizim, yəni də Random Variable Sampling Estimation and Inference, yəni bu, deməli, girişdən öyrənəcəyimiz, bayaq da dediyim kimi, təsadüfi kəmiyyətin nə idi? Expected Value, deməli, riyazi gözləməsidir. Ümumiyyətlə, gözləməsidir. Təsadüfi kəmiyyətin gözləməsidir. Deməli, biz, misalı biz, belə deyək, adi simmetrik dəmir pul üzərindən aparacaq. Keçən dəfə də izah etmişdim, bunu demişdim, bir neçə dəfə demişdim. Deməli, kinolarda daha çox rast gəlmişik, belə də görürük. Azərbaycan manatında var, məsələn, 50 qəpiyin, onun 50 qəpiyi olan hissəsi var və xəritə olan hissəsi var. Və ya, məsələn, head and tail deyirlər də buna. H və T nədir? Head and tail. Yəni, bu simmetri pulu atarkən, yəni, havaya səkdirərkən, atarkən, onun insan başı düşən tərəfinin və qartal tərəfinin düşmə ehtimalı hər biri 50% bərabər. Çünki biz bunu ehtimal edirik. Amma hadisə, yenə də deyirəm, tamamilə başqa bir şeydir. Müşahidə edəndən sonra əldə edilən nəticə o olmaya bilər. Məsələn, siz bir sikkəni 10 dəfə atıb 9-unda baş düşə bilər, 1-ində isə qartal düşə bilər. Yəni, bunlar fərqli-fərqli şeylərdir. Çünki hadisə başqa şeydir, ehtimal başqa şeydir. Amma biz ehtimal edirik ki, bir sikkənin o üz və bu üzü tərəfi, yəni baş və qartal tərəfi, bəlkə 50 qəpiyin 50 qəpiyi olan tərəfi və onun deməli xəritə olan tərəfi 50%, yəni 2-də 1 ehtimala bərabər, 50% ehtimala bərabərdir və toplam ehtimal da bizdə 100% bərabərdir. Deməli, burada bizim ehtimal, deməli, təsadüfi dəyişənin gözləməsi, yəni expected value gözləməsinin düsturu bu formada hesablanır. Deməli, burada EX, yəni EX bu təsadüfi kəmiyyətin, təsadüfi kəmiyyət bizdə bizim X-dir də, random variable. Onun gözləməsi, expected E, burada ona işarət edir. Nəyə bərabərdir? Təsadüfi dəyişənin hər bir kəmiyyətin, çünki təsadüfi kəmiyyət özünün aldığı qiymətlərdir. X1, X2, X3 və XN. Təsadüfi kəmiyyətin aldığı qiymətlərin onun ehtimalına olan nə idi? Hasilidir. Onun ehtimalına olan hasilidir və s. Bunu da N-ə vururuq, PN. Ehtimalına olan hasilidir. Bunların nə lazımdır bizə? Bunun hamısının cəmi, hamısının toplanması lazımdır bizə. Deməli, o toplanmadan alınan nəticə bizim nəyimizdir? Təsadüfi kəmiyyətin riyazi gözləməsidir. Burada sigma işarəsi cəmi bildirir. Yəni, I1, yəni 1-dən başlayaraq, I-nin 1-dən başlayaraq N-ə qədər olan kəmiyyətin, təsadüf kəmiyyətin və onun ehtimalının hasillərinin cəmi açıqlanması budur. Demək, bayaq da dediyim kimi, deməli, bir monetə üzərindən, bir dəmir pul fərqi yoxdur, yəni dəmir pul üzərindən bizim onun ehtimal olan hissələri var da, yəni baş olan tərəfi var və qartı olan tərəfi var. Hər birinin ehtimalı 0.5-ə bərabərdir. Əgər bunun hərəsinin bir kəmiyyəti varsa, deyək ki, məsələn, bu 5-ə bərabərdir, məsələn, bu isə 10-a bərabərdirsə, deməli, nə olur? Bizdə riyazi gözləmə belə olur. Bu, yəni, belə deyək, bizim x-imiz nədir? X-imiz bizim puldur. Yəni, pulun o yüz və bu yüzü gözləmə x-imiz bizim odur, düzdürmü? Və bizdə x-in bu baş olan tərəfi 5 qiymət alırsa,
deməli o qartı olan tərəfi 10 qiymət alırsa, biz belə fərz edirik. Hər birinin ehtimalı nəyə bərabərdir bunun? Ehtimal nəyə bərabərdir? 5 bərabərdir. Deməli 5 bərabərdir. 2-də 1-ə bərabərdir. Onun ehtimalı 2-də 1-ə. Onun da ehtimalı nəyə bərabərdir? 2-də 1. Çünki biz onun ehtimalı bunu edirik. Bunları yəni bir-birinə vurub cəmləyəndə nə alınır? 5 vurulsun 2-də 1 eləyir 2.5. Düzdürmü? 10 vurulsun 2-də 1 bu da eləyir 7.5. Üzr istəyirəm. 7.5 deyildi. 5. Cəm olaraq nə alınır bizdə? 7.5. Yəni nədir? Bu təsadüfi kəmiyyətin bizdə riyazi gözləməsi 7.5-dir. Belə əziz dostlar, davam edirik. Deməli, bunun mənası, bunun açıqlamasını izah etdim. Yəni, dedim ki, yəni burada bizim müşahidənin aldığı hər bir rəqəmlərin onun demək, ehtimallarına vurulmasın, sonra onların cəmlənməsi bizə nə verir? Bizə verir həmin ədədin riyazi gözlənməsini verir. Bizə bunu izah edir. İndi biz bunu praktiki olan bir misal üzərində yerinə yetirməyə çalışacaq. Deməli, burada göstərdiyim kimi bizim x-imiz var və x-in aldığı qiymətlər var. x1, x2, x11-ə qədər olan qiymətlər var. Həmçinin də bizim p-lər var. P nədir bizdə? P bizim hər bir x-imizin ehtimalı var. Ehtimalı var. O hansı ehtimaldır? O hər bir gözləmin x dəyişənimizin hər bir gözləminin aldığı ehtimaldır. Məsələn, belə deyək, 12 rəqəm götürək. 12 nə rəqəm götürək? Məsələn, 12 aylıq bizim maaşımız götürək. Bu ayda, yəni qazancımız götürək. Məsələn, bu ayda biz 500 manat qazanırıqsa, məsələn, avqust ayında, sentyabrda qazanırıq 300 manat, oktyabrda biraz çox işləyə qazanırıq 700 manat, dekabrda belə bu formada 12 ayda hər birinin ayrı-ayrı rəqəmlər götürə bilərik biz burada. Mən sizin üçün bunu belə göstərə də bilərəm. Hər bir rəqəmlər götürə bilərik. X-in aldığı qiymət, məsələn, deyək ki, birində məsələn 500 manat, məsələn yanvar ayında, fevral ayında 300 manat, məsələn belə yaza bilərəm və belə-belə dekabra kimi, məsələn dekabrda məsələn deyək ki 700 manat və s. Bizim bu aldığımız qiymətlər yoxdur. Biz bunları hər birinə nə veririk? Ehtimal bir rəqəm verir. Məsələn, deyirəm ki, ehtimal edirəm ki, toplam hamısına ehtimalları götürsəm, ehtimal edirəm ki, məsələn, yanvarda aldığım maaşın ehtimalı 80% düşünürəm ki, məsələn, bu maaşı alacağım. Yəni, 80%. Bəlkə, məsələn, 80% deyəmək, 30% deyə bilərəm, 20% deyə bilərəm, fərq etməz. Hər birinə bərabər sədədə verə bilərəm. Məsələn, deyə bilərəm ki, hamısı 12-də 1 ehtimala bərabərdir. Ya da ki, buna verirəm, məsələn, deyək ki, 24-də bölə bilərəm hər birini. Məsələn, 24-də 2 buna verə bilərəm, 24-də 1 buna verirəm, birinə 24-də 3 verə bilərəm, o birinə başa 0 verə bilərəm. Yəni, ehtimalları ölçə bilərəm. Yəni də sonu nə olacaq? Bütün bunların hamısını, onların ehtimalına hasil olacaq, onlar cəmlənəcək və onlar nə verəcək? Toplam, yəni bizim riyazi gözləmimizi verəcək. İndi mən bunu bir yenə də real misal üzrə izah etməyə çalışdım. İndi biz bunu normalda izah edəcəyik. Nə üzərindən, yenə dedim ki, nərd zəri üzərindən izah etməyə çalışacaq. Deməli, burada göstərdiyim kimi, yəni hər birinin hasilini bir-birinə vururuq. İndi, deməli, bunu kazino zəri üzərindən, yenə dedim ki, nərd zəri üzərindən yerinə yetirir. Dedim, əvvəl iki dərsdə izah etdim ki, nərd zərinin hamını bildiyi kimi 6 tərəfi var. Hər birinin aldığı qiymətlər var 1-dən 6-ya kimi. İkisi varsa, deməli, bunların ikisinin cəmlənmiş halında bir aldığı dəyər var. Məsələn, 1 və 1, 2 eləyir. Məsələn, 5 və 1, 6 eləyir və s. 2-dən 12-yə kimi aldığı qiymətlər var. 11 qiymət alır burada. Və burada bu qrafada onların hər birinin x-in aldığı qiymətlər var. X 2 də ala bilir, 5 də ala bilir, 12 də ala bilir. Deməli, 2-dən az və 12-dən çox qiymətlər ala bilmir. Və keçən dəstə də izah etdiyim ki, onların hər birinin nəyi var? Deməli, onların hər birinin ehtimalları var. Məsələn, 2-nin ehtimalı 36-da 1-dir, 6-nın ehtimalı 36-da 5-dir və s. Bunların indi riyazi gözləməsi nəyə bərabər olacaq? Deməli, bunları hamısını bir-birinə vuracaq, nə alınacaqsa burada. Məsələn, burada alınır 36-da, məsələn, 2. Düzdürmü? 36-da 2. Burada alınır 36-da
2 dəvə 3, 6, 36-da 6, burada alınır 4 dəvə 3, 36-da 12 və s. Bunlar hamısı alandan sonra, məsələn, burada alınır 36-da 12 alınır. Bunlar hamısı alandan sonra hamısı cəmlənəcək. Cəmlənəndən sonra bizə nə əmrə gətirəcək? 2 zərin, 2 nərd zərinin atılmasından alınan rəqəmlərin riyazi gözləməsi nəyə bərabər olacaq? İndi hesablanandan sonra sizin alınan rəqəm sizi biraz təcrübləndirəcək, amma həmçində nə qədər məntiqi olduğunu da siz buradan aydın olacaqsınız. Baxın görün, mən dediyim kimi bir-bir, yəni hasil vurduqca və onları sonradan cəmləndikcə bizim aldığımız rəqəm nə olacaq sürətdə? 252, məxrəcdə nə olacaq? 36. 252-nin 36 bölə nə alınacaq? 7. Deməli, bizim 2 zərdən, 2 zərin atılmasından əldə etdiyimiz rəqəmlərin, onların ehtimalı hasilləri bizim nəyə kömək edir hesablamağa? Bu ədədlərin, bu gözləmin riyazi gözləməsinin kömək edir. Riyazi gözləmə nə deməkdir? Riyazi gözləmə bir başqa cür də izah edim. Bizim ən çox gözlədiyimiz rəqəmdən söhbət gəlir. Məsələn, deyək ki, belə bir sizə misal verim. Düşünün siz, məsələn, bu ayda deyək ki, məsələn, yanvar ayından belə deyək ki, satışlar həyata keçirirsiniz. Yanvar ayında, məsələn, deyək ki, belə bir şey deyək də, gəlin buradan hesablayayım mən sizin üçün bunu. Deyək ki, yanvar ayında siz satış eləmişsiniz, deyək ki, 500 manatda satış eləmişsiniz. Fevral ayında siz eləmişsiniz, 200 manatlıq satış eləmişsiniz. Üzdürmü? Mart ayında eləmişsiniz, nə məsələn, yenə 500 manat və s. belə bu formada eləmişsiniz. Siz hər ilin yanvarında 500 eləmirsiniz. Ola bilər ki, məsələn, keçən ilin yanvarında eləmirsiniz 400. Düzdürmü? 400. Məsələn, ondan qabaqki ilin yanvarında eləmirsiniz 200. Bunlar hamısı nədir? Datadır. Yəni, müəyyən bir datadır. Siz bu aldığınız rəqəmlərdən bir ehtimal çıxarırsınız ortaya. Deyirsiniz ki, hə, mən yanvar ayında qazancım, məsələn, ya satışım, məsələn, 500 manat olma və 400 manat olma və 200 manat olma ehtimal, məsələn, müəyyən bir rəqəmə bərabərdir. Toplamda hamısının aldığı rəqəmlər var, deyək ki, məsələn, avqust ayına qədər. Və bu rəqəmləri siz hesablayaraq, bunun içərisində ən çox rast gəlinən rəqəmi sizin üçün nə olacaq? Riyazi gözləmə olacaq. O riyazi gözləmə sizi müəyyənləşdirir ki, sentyabrda mən nə qədər qazanc əldə edəcəm. Düzdür, əlbəttə ki, bu qədər bəsit deyir hər şey. Sentyabr ayında gözləntiniz bir fərqli də ola bilər. Yəni, 1000 manat da satış edə bilərsiniz və ya heç bir satış etməyə də bilərsiniz. Bunlar hamısı, yəni, iqtisadi məsələlərdir və iqtisadi məsələlər təsir edən endogen və egzogen faktorlar var. Ona görə bu faktorlar nəzərə alınmalıdır. Amma bunun bir də gözləmdən, müşahidədən əldə olunan nəticədən gəlinən qənaət var. Bu bizim fərqlidir. Riyazi gözləmə burada gördüyünüz kimi nəyə əmələ gətirdi? Deməli, hər bir gözləmin, hər bir kəmiyyətinin onun ehtimalına, hasillərinin cəminə bərabərdir. Burada da, yəni, belə deyək, necə işarə olunur? Biraz məşhur rəqəmlər var, məşhur hərflər var, deməli, statistikada, ekonometrikada. Bunlara biraz alışmaq lazımdır. Məsələn, P nə idi? P probability idi bizdə. Bəlkə, məsələn, mu nədir? Mu bizdə riyazi gözləmədir. Mu bizdə toplumun, yəni mən sizə şeyi keçəndə birazdan o bəzi şeyləri izah edəcəm. Məcmu nə deməkdir? Yəni population nə deməkdir? Sample nə deməkdir? Və population məcmu deməkdir? Yəni izah edəcəm, başa salacağım. Sample-da oradan seçmə deməkdir. Seçmənin riyazi gözləməsi başqa rəqəmdən, başqa hərfdən izah olunur. Həmçinin də deməkdir, toplum population-ın, daha doğrusu məcmunun riyazi gözləməsi başqa formada hərflə işarə olunur. Bu, onu ayrım etmək üçün, rahat başa düşmək üçün izah olunur. Demək, bura qədər suallarınız ola bilər, yəni bu təbiidir əlbəttə ki. Siz bu dərsdən, yəni anladığınız, anlamadığınız isə başa düşməziniz bir şey olsa, siz mənə komentlərdə yaza bilərsiniz, soruşa bilərsiniz. Mən sizə əlavə olaraq da yəni izah edə bilərəm. Əlbəttə ki, biz nəzəriyyəni izah edəcəyik və nəzəriyyədən başqa da yəni müəyyən qədər bir tapşırıqlar da yerinə yetirəcəyik. Müəyyən qədər biz bu chapter-i keçəndən sonra, qutarandan sonra, yəni
ehtimal nəzəriyyəsi və statistikada müəyyən biliklər öyrənəndən sonra biz müəyyən qədər məsələlərin həllinə də fikir verəcək ki, siz orada başa düşərsiniz ki, bu riyazi gözləmə necə alınır, iqtisadi cəhətdən bunun əhəmiyyəti nədir ümumiyyətdə. Bax belə, hər birinizə təşəkkür edirəm, kanalımıza abunə olun, yeni videoları izləyin, davamlı olaraq videolar olacaq, həm bu mövzuda, ekonometrikdə, həmçində başqa mövzularda da olacaq. Hər birinizə təşəkkür edirəm, çox sağ olun.